Investaş şirkəti sizi salamlayır. Çərşənbə günü ABŞ-da proqnozların altında açıqlanan inflyasiya göstəricilərindən sonra Federal Ehtiyatlar Sisteminin ultraşahin monetar siyasətinin yumuşalacağına dair ehtimalların artması dünya birjalarında risk iştahında artmasına səbəb olub. İnflyasiyanın geriləməsi fonunda dollar indeksi də 104 bənd hədlərinə qədər geriləmişdir. Nəticədə dollar dünya birjalarında major valyutalar qarşısında kəskin dəyər itirməkdədir. Təhlillərə əsasən, dollar indeksi 104 bənd səviyyəsindəki dəstək həddinin altına düşərsə, avro dollar məzənnəsi 1 dollar 4 sent, funt dollar məzənnəsi isə 1 dollar 23 sent həddinə qədər bahalaşa bilər. Dolların dünya birjalarında kəskin ucuzlaşması qızılın qiymətlərinə dəstək olsa da, fond bazarlarında artan risk iştahı isə qızılın qiymətlərinə təzyiq altını saxlayır. Bu səbəbdən də üfüqi tendensiya sərgiləyən qiymətli metalın bir unsiya qiyməti 1790 dollar hədd üzərində yüksələrsə, artım tendensiyası 1807 dollara kimi davam edə bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.